Ermənistanda hökumətdən narazı qüvvələr yenə bir aradadır. Aksiyaya gələnlər arasında 17 müxalif siyasi partiya üzvləri yanaşı, sabiq deputatlar Robert Köçəryan və Serj Sarkisyan hakimiyyəti dövründə müxtəlif vəzifələrdə çalışanlar var. Etirazlara həmçinin 44 günlük müharibədə ölən və itkin düşən əsgərlərin valideynləri də qoşulub. Vəziyyətin gərginləşməsindən ehtiyatlanan hökumət əraziyə xüsusi təyinatlı polis qüvvələrini cəlb etmək məcburiyyətində qalıb. Ermənistanın sabiq baş naziri Hrant Baqratyan deyib ki, əhali Paşinyanın baş nazir kimi ölkədə fəaliyyətini qeyri-legitim hesab edir. Stat. Buradan Paşinyan və onun komandasının üzvlərinə səslənərək demək istəyirəm ki, əgər onlar ölkədə polislərlə qarşı durmanı, qan tökülməsini istəmirlərsə, qoy təcili istefa versinlər. Eyni zamanda Ermənistanın Daxili İşlər Naziri Vahey Xazaryana buradan bildirmək istəyirəm. Sən və heyətin də məsuliyyət daşıyır. Statın sonu. Çıxışın sonunda Baqramyan hər kəsi onlara qoşulmağa səsləyib. Bu arada Ermənistan parlamentində də vəziyyət gərgindir. Spiker müxalifətdən olan deputatlara dəfələrlə xəbərdarlıq edərək onları daxili nizam-intizam davranışlarına riayət etməyə çağırıb. Ermənistan blokunun rəhbəri Ermənistanın sabiq müdafiə naziri Seyran Ohanyan, terrorçu Daşnaksütün partiyasının sədr müavini Armen Arustamyan spikerin çağırışlarına heç bir məhəl qoymayıblar. Bundan qəzəblənən Alin Simonyan isə parlamentin iclasını yarımçıq dayandıraraq qapalı keçəcəyini bildirib. Günel Habil qızı, Aydın Arazdəyənli, ASTV xəbər.